Mustafayev Pənahxan oğlan İsmailin rayonunun Küçəncə kəndi. Mənim oğlum Mustafayev Tali gedib atamın ot yerində orada meşəbəyə ilə görüşüb, meşəbəyə buna vəd eləyib ki, buranı təmizdə, buranı müqavili ilə sənin adına keçirdəcəm. Nəsə mənim oğlum da oranı təmiz, çolu közü təmizləyib, haradasa bir 250-300-ə yaxın da ağacların art deyib, diblərin zadını açıq vəziyyətdə eləyib. Ondan sonra bir ay yarımda meşəbəy bunun yanında olub. Ondan sonra bələdiyyə gəlir, Küçəncə kənd bələdiyyəsi gəlib oraya baxıb görüb ki, yer təmizlənir. Deyib ki, bu işi saxlayın. Görə bu iş bələdiyyə yeridir, yoxsa meşə yeridir. Nəysə, mənim oğlumu da alladı Şamil, gözətçi ki, mən sənə müqavilə verəcəm. Buranı gözəl təmizdə, çol çosun yerinə qoz bağı eləyəcək. Qoz verəcəm, sənə qoz əkəlsən. Nə də bu uşaq da bununla razılaşır. Buranı təmizləyir, sonra nə isə bu bələdiyyə gəlir, yeri saxlayır. Bələdiyyə də mənə xəbər eləyir ki, axsaqqalı bu yeri araşdır. Mən də gedirəm, yeri araşdırıram, yer gəlir, bələdiyyə yeri çıxır. Bu yer qalır. Mənim oğlum da orada təmizlədi 250-300 ağac. Bilmirəm, 3 gün ərzində, 2 gün ərzində təmiz yerdən, dibindən kəsilib, talan eləyib, aparıblar. Bilmirəm kim aparıb. Videosu da var məndə, ağacların da artlanması da var. Və bu ekologiya haraya baxır, haraya göz yumur. 50 maşın, 100 maşın meşələrdən odun daşınır. Taxta nədir, yeşik düzəlir, ona göz yuma bilir, mənim 1 hektar 70 sota uşağım təmizlədiyi ot yerin gəlib şantaj eləyir. Gündə 5 maşın, 6 maşın kömür gedir, hər maşında 600-700 meşok kömür gedir. 600-700 meşok 3000 meşok eləyir, 3000 meşok da 5 hektar yerdən əmələ gəlir. Bununla bağlı aidiyyəti qurumlara, ekologiya məsul şəxslərə müraciət etmişsinizmi və ona məsulat şəxslər kimdir? Meşə idarəsinə müraciət eləmişik, deyib gəlib baxacaq. Hələm ki, heç kim gəlib maraqlanmır. Amma gəlib belə maraqlanıblar, özlərinə sərf eləyən eləyiblər. Gəliblər, çəkiblər, gediblər ki, burada bir belə ağaç qırılıb. Amma ağacda qıran bəlkə də onların nümayəndələridir. Mən hələm bilmirəm, bəlkə onların adamlarıdır. Mənim oğlumun təmizlədiyi ağaçları gecə ilə bir günə mi, 2 günə, 253 ağacı kəsib aparıblar, deyib də. O kimi işi yandırdıq. Bir neçə müddətdən sonra getdim, mən ora gördüm ki, budadığım, qırağım, təmizlədiyim ağaçların hamısını kimsə dibindən kəsib götürüb aparıb. Yoxdur ağaçlar. Təmizlədiyim ora, həmin o yerdə ağaçlar yoxdur. Ağaçların videosu da var məndə, həmin ağaçların. Yəni ki, xahiş edirəm bu işlə ciddi məşğul olsunlar. Bu ekologiya haraya baxır, bu belə meşəbəyi hara baxır. Mənim otlaq yerimdən gəlib ağaçları kəsib götürüb aparıblar.